Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Bu gün, yəni 26 aprel 2026-cı ildə 9-cu sinif buraxılışının 3-cü zona üzrə imtahanının Azərbaycan dilinə olan qrammatika suallarının izahlarını paylaşıram sizlərlə. İzaha keçmədən öncə kanala abunə olaraq paylaşılan videolardan faydalana bilərsiniz. Eyni zamanda bizim əyani və onlayn dərslərimizlə maraqlanan abituriyentlər 055 418 8202 telefon nömrəsi ilə bizimlə əlaqə saxlaya bilər. Həm əyani, həm də onlayn dərslərimiz mövcuddur. İnşallah növbəti sezon üçün avqust ayından hazırlıqlara başlayacağıq. Tam ətraflı məlumat üçün WhatsApp-dan yaza bilərsiniz. 27-ci sualdan başlayırıq Azərbaycan dilindən. Deyir ki, əvvəl narazı olan şagirdlərə iclasdan sonra hər şey aydın oldu. Cümləsində altından xətt çəkilmiş sözlər hansı nitq hissəsidir? Burada əvvəl və sonra sözlərin altından xətt çəkilib. Cümlənin əvvəlində gələn əvvəl sözü zaman zərfidir. Yəni nə zaman narazı idi? Əvvəl. Deməli bu zərfdir. Sonra isə özündən qabaq dan dən şəkilçisi ilə, yəni çıxışlıq halla işlənib, ona qoşulan qoşmadır. Yəni iclasdan sonra aydın oldu. Deməli birincisi zərfdir, ikincisi qoşmadır. Zərf qoşma doğru cavabımız oldu. Y variantı. 28. Eyler-Venn diaqramına əsasən altından xətt çəkilmiş hissələrlə bağlı uyğunluğu müəyyən edin. Futbol komandamız bircə xal fərqi ilə rəqib komandadan geri qalırdı. Bir burada saydı. Saya qoşulan cə ədatdır. Deməli buradakı cə olur ədat. Dilin şəkər, sözün incə, heç kəs sevməz səni məncə. Əgər burada məncə sözü bütövlükdə modal sözü olsaydı, burada vergül olmalıydı. Yəni səni sözündən sonra vergül olmadığına görə mən burada əvəzlikdir. C də əvəzliyə qoşulan qoşmadır. Yəni səni mən qədər. Deməli buradakı C qoşmadır. Buradakı C ədatdır. Qoşmadır. Uyğun gəlir ikinciyə. Deməli 2-yə yazırıq biz A. Burada şagird B yazıb yanlış işləyib. Fikrin mənbəyini bildirir. Fikrin mənbəyini bildirən nitq hissəsi modal sözdür və bu nümunədə modal söz yoxdur. B heç birinə aid deyil. Cümlənin təsir gücünü artırır. Cümlənin təsir gücünü artıran köməkçi nitq hissəsi ədatdır. Burada ədat işlənib birinci hissədə. Deməli 1 olacaq C. Qrammatik mənası var. Həm ədatın, həm də qoşmanın qrammatik mənası var. 3 bunlar üçün ortaq cəhətdir. Leksik şəkilçidir. Burada leksik şəkilçi yoxdur. Y heç birinə aid deyil. Deməli burada birinci olacaq C, ikinci olacaq A, 3 olacaq D. 1C, 2A, 3D doğru cavabımız A variantı olacaq. Bu şəkilçinin felisifə şəkilçisi kimi işlənmədiyi nümunələri müəyyən edin. Mənim qızım oxumuş qızdır. Kimdir? Qızdır. Necə qızdır? Oxumuş qızdır. Burada necə sualına cavab verənmiş felisifə şəkilçisidir. Bu doğrudur. Ağaclar dırmaşmamış, dəcəl uşaq tək. Daha doğrusu dırmaşmış. Yəni ağaclar dəcəl uşaq tək dırmaşmışdır. Buradakı mış şəkilçisi zaman şəkilçisidir, fe'li sifət deyil. Düşünülməmiş addım fəlakətə gətirə bilər. Hansı addım düşünülməmiş? Hansı sualına cavab verən mış şəkilçisi fe'li sifətdir. Süsənlər də o adamları görmürmüş. Bax, görmüşmüş daha doğrusu. Görmüş imiş. Buradakı miş zamandır. İkinci miş isə imiş hissəcidir. Burada fe'li sifət yoxdur. Yatmışları razı deyiləm, kimsə oyatsın. Kimi yatmışları? Yatmış burada fe'li sifətdir. Yəni yatmış adamları. Hansı adamları? Sadəcə burada lar şəkilçisi qəbul edib isimləşib. Bu da fe'li sifət kimi işlənir. İşlənməyən 2 və 4-dür. Doğru cavabımız oldu. C variantı. 30. Cümlənin sintaktik təhlil sxemini istəyir. Cəsarətli əskərləri mükafatlandıran qayğıkeş insan ordu generalı idi. Kim idi? Ordu generalı idi. Yəni ordunun generalı. İkinci növ isim birləşmə. Kim ordu generalı idi? İnsan. Hansı insan? Qayğıkeş insan. Bir təyin. Hansı insan? Cəsarətli əskərləri mükafatlandıran insan. Deməli burada 2 təyinlə başlayırıq. Təyin, mübtəda, xəbər, şagird doğru işləyib. Cavab Y variantı. 31. Verilmiş sözlərdən amonim kimi işlənə bilənləri müəyyən edin. Böyük, kiçik, qalıq, vuruq, dönük, çökük, buruq dolu. Bəli, cavab D variantı olacaq. Buruq sözü bir var neft buruğu isim kimi. Bir də var buruq saç, necə saç, sifət kimi. Dolu sözü sifət kimi dolu qab, necə qab. Bir də yağan dolu, qar dolu isim kimi amonimdir. 32. Hansı cümlədə sifət işlənməmişdir? Torpaqdan bahar qoxusu gəlirdi. Torpaq isim, bahar isim, qoxu isim, gəlmək fe'l. Burada sifət yoxdur. Yenə o bağ olaydı, yenə o qumlu sahil. Qumlu sifətdir. Burada var. O gün ki güllərdən çəkildin kənar, bu qərib halını, qərib necə qərib sifət var burada. Hər yaşıl zəmidə yaşıl, göy biçənəkdə göy, yəni burada sifətlər işlənib.
Kəndimizin hər tərəfində yaşıl çöllər var. Yenə yaşıl sözü var burada. Sifət işlənib. Deməli, sifət işlənməyən bənd A variantı olacaq. Davam edirik növbəti sualdan. Nümunə haqqındakı fikirlərdən biri doğrudur. Mən çox təkid etdim, amma qəbul etmədim. Nəqli cümlələrdən təşkil olunmuşdur. Mən çox təkid etdim, nəqli cümlədir, amma qəbul etmədim. Bəli, burada 2 dənə nəqli cümlədən ibarət olmuş bir mürəkkəb cümlə var. A bəndi düzgün fikirdir. Tərəfləri yalnız intonasiya ilə bağlanmışdır. Bu səhvdir, çünki amma bağlayıcısı var burada. Tamamlıq və zəfli işlənmişdir. Qəbul etmədi xəbər, təkid etdim xəbər, nə qədər çox təkid etdim. Burada zəflik var, amma tamamlıq yoxdur. Yalnız tabellik əlaqəsi işlənmişdir. Xeyr, tabesiz mürəkkəb cümlənin tərəfləri arasında qoyulan vergül tabesizliyin eyni zamanda tabesizlik əlaqəsinin göstəricisidir. Səhvdir bu da. Deməli, burada həm tabellik, həm tabesizlik var. Cümlə üzvlərindən biri söz birləşməsi ilə ifadə olunmuşdur. Xeyr, bu nümunədə söz birləşməsi yoxdur. Cavab A variantı. 34. Şəhərdəki mərkəzə yaxın binalar təmir olundu cümləsində əlavə hansı cümlə üzvünə aiddir? Təmir olundu nə binalar, hansı binalar, mərkəzə yaxın binalar, hansı binalar, şəhərdəki binalar. Deməli, burada təyinin əlavəsi var, cavab B variantı olacaq. Hansı cümlədə bütün sözlərin yazılışı tələffüzü fərqlidir? Sınıq, ürək, sevinməz. Sınıq sözü tələffüz olunur sınıq kimi. Ürək sözü tələffüz olunur ürək kimi. Sevinməz sözü tələffüz olunur sevinməz formasında. Deməli, burada bütün sözlər fərqli tələffüz olunur. Elə A bəndi doğru cavabdır. Məsələn, B-də baxaq, abırlı olmaq daxildən. Daxildən sözü dəyişmir. Vətənimizin C bəndində elə vətənimizin sözü dəyişmir. Uzaq səfərə hazırlaşırdıq. Burada səfərə sözü dəyişmir. Heç kəs onun dərini. Burada heç kəs sözü dəyişmir. Ona görə A bəndi doğru cavab olur. 36. Verilmiş cümlələrə əsasən cədvəldəki uyğun fikirləri müəyyən edin. Doğru, yanlış sxemdir. Parçalanmış buludlar arasında tək-tük ulduz parıldayırdı. Doğrudur. Birinci cümlədə baş üzvlərin hər ikisi iştirak etmişdir. Parıldayırdı nə? Ulduz. Deməli, bu doğru fikirdir. Həm ikinci, həm də üçüncü cümlə qeyri-müəyyən şəxslidir. Belə bir vaxtda Hürü xanımın qapısını döydülər. Kim döydü? Qeyri-müəyyəndir, bu doğrudur. 1945-ci ilin bürkülü may gecəsi idi. Bu şəxsiz cümlədir. Qeyri-müəyyən deyil, 2 səhvdir. Xəbəri üçüncü şəxsin təkində olan üçüncü cümlənin mübtədası təsəvvür edilmir. Doğrudur, çünki bu şəxsiz cümlə hesab olunur. Üçüncü cümləni bayaq şəxsiz cümlə kimi qeyd elədik. İkinci cümlə birinci cümlədən fərqli olaraq ümumi şəxslidir. Xeyr, ikinci cümlə bu qeyri-müəyyən şəxslidir. Yanlış fikirdir. Deməli, doğruya görə qarşısında üstəgəl qoyduğum 1, yanlışa görə qarşısında çıx qoyduğum 4 düzgün cavabımız olacaq. 1-4 cavab B variantı. Qrammatika sualları izahının sonuna gəldik. Siz də kanala abunə olaraq paylaşılan bu tipli videolardan faydalana bilərsiniz. Eyni zamanda bizim onlayn və əyani abituriyent hazırlıqlarımıza müraciət etmək üçün 055 418 82 02 nömrəsi ilə WhatsApp-dan bizə müraciət edə bilərsiniz. Sağ olun, növbəti izahlarda, növbəti videolarda görüşərik.